allar var choice. Etməli olduğumuz iş nədir? Etməli olduğumuz iş budur ki, mən sizə dediyim kimi bu niyə yuxarıdan Qlyazanda çıxmır, aşağıda yazanda çıxır? Burada ardıcıllıq məsələsi var. Diqqət etməyim etməli olduğum. Kodlar yuxarıdan aşağı oxunur on deyirsiniz. Kodlar yuxarıdan aşağıya doğru oxunur və bura gələndə artıq bu JavaScript faylı işə düşür və deyir ki, baxın, burdakı JavaScript-də gəlir, deyir ki, bir dənə key var, yarat Sonra bir dənə document query selector key düzəltdik. Və amma burada bir nüans var ki, 9-cu sətirdə idsi key olan bir element yoxdur. Mövcud deyil. Aydındı mı? Ona görə nə baş verir? Avtomatik olaraq inner text-i null verir və 7-ci sətirdə bu aparılan əməliyyat yanlış olur. Aydındı mı? Hıh. Okay. Bəs bunu necə həll edə bilərik? Birinci çözüm yolu hansı ki bir çoxlarının ə, belə deyəydi də JavaScript-sində biraz ə, bəzilərinə görəsən, bəzilərinə görə, görə çətindir, çünki əsasən də Java və C# kimi dillərdən gələn şəxslərə nisbətən çətin gəlir. PHP-dən gələnlərə nisbətən çətin gəlir, çünki JavaScript-də əsasən sinkronlu və asinkronlu anlayışları var. Bunlar çətin gələ bilər onlara. Sonra JavaScript-də bu kimi hallar var ki, DOM-larla işləmə strukturu var ki, o çətin gəlir belə deyə də de, insanlara. Lennilər sadə yolu, hər şeyi götürüb ardıcıllıq məntiqinə dayandıqları üçün hər şeyi götürürlər. Lennilər aşağıya qoydular. Birinci sözün budur. Amma mən bunu tövsiyə eləmirəm. Professional kod yazanda da bir çoxları tövsiyə eləmir. Bunun 2 yolu var. Ya gəlirik biz bunun qarşısına. Baxın bura. Skriptin səhrisinə defer yazırıq. Defer yazan kimi avtomatik olaraq tapır, işləyir defer atributu nədir? deyə sual versəzsəz. Defer atributu odur ki, mənim bu skript kodum o zaman işə düşür ki, bütün skript kodları, burada olan bütün kodlar yüklənsin sonra. Yəni avtomatik olaraq hidden içərisində olan kod düşür gözləməyə. Hər bir şey yükləndikdən sonra axırda nə olur? Mənim bu skript kodum işə düşür. Deferin məqsədini anladınızmı? Hə. Okei. Okay. Deməli nədir? Bütün kodlar işə düşdikdən sonra işə düşməsini təmin eləyir. Tamam. Bəs digər yol nədir? DF-dən başqa digər yol nədir? deyə sor soruşsa, digər yolumuz budur. Yazdığımız bu əməliyyatları bir function-ın içinə qoyuram. Baxın bu əməliyyatları bir function-ın içinə qoyuram. function və adına da deyirəm, tutaq ki, run və nə deyirəm, hər şey atıram run-un içərisinə. Və gəlirəm bu hissəyə, baxın bu hissəyə. Bu hissədə deyirəm ki, html-in içərisinə gəlirəm. HTML-in içərisində deyirəm body onload olduqda onload olduqda run adlı funksiyanı işə sal. Baxın. Badi load olduqdan sonra run adlı funksiya düşür və avtomatik olaraq nə olur? Bu bunu tanı tanıya bilir. Yəni onlar nədir? Badi tamamilə yükləndikdən sonra onload budur. Aydındım? Aydın oldu nədir? Bu onload. Sual var mı burayından bağlı? Yoxum. 3-cü sual və əsasən də bizim çox istifadə edəcəyimiz üsul eventlərə javascript kodu üzərindən çatılması. Yəni eventləri gəlirəm burdan dəstəkləyirəm. Çağırıram daha doğrusu. Nə yazıram? İlk olaraq buranı kopyalayıram. Bir dəqiqə. Oldu. İlk olaraq bu hissəni daha doğrusu Allah kommentə <coughs> bağlayıram. bəli, mən də yazıram. window. Nöqtə, add event listen deyirəm ki, verilən bu eventi dinlə. Hansı event? Baqaqları hansı event icra olunduqdan sonra yükləməsini istəmişdim. Funksiyanı çalıştırmasını istəmişdim. on load, düzdürmü? İndi bura add event listenla Hər hansı bir eventi dinləmək istəyəndə qarşısındakı onla on, on sözü başlığı atır l. Onlad yazırıq bura. Onladı siləri load olur. Yəni add ad event listendan bir event dinləyirəm ki, səhifənin bu eventi icra etməsini gözlə. Hansı eventi? load eventini icra etməsini gözlə. Sonra nəyə? İkinci parametr olaraq bir function göndərirəm içəriyə və bu funksiyanın içərisinə bloq açıb yazıram. Baxın bütün kodlarımı bunun içərisinə atıram. Baxın bura. Necə atıram? Yazıram ki, avtomatik olaraq bunu yazdıqdan sonra bu nə edir? Gəlir, dinliyir. Səhifə, daha dəqiq pəncərəm tam yükləndikdən sonra, yəni load olduqdan sonra bu funksiyanı işə salır. Funksiyada gedir bizə nə edir? Kalkulyatoru çıxardır. Suallarımı nə səs function operatorırsınız? Ehtiyac yoxdur. Bunlar anonim functionlar və yaxud bu əslində callback function da lazımdır. Callback yəni geri çağırıla bilən, belə deyək də, load olunduqda geri çağırıla bilən function, callback function. Həm də ha. ki adı olmadığına görə biz buna nə deyirik? Anonim function deyirik. Aydındırmı? Okei. Okay. Bir növ return oxşadı da bu. Nəyə? Return, return elə return ki, əslində bu funksiyadan geriə cavab qaytarmaq üçündür. Amma bu nədir? Deyirəm ki, bu əməliyyat icra olanda bu funksiyanı işə sal. Aydın dan? Return Okey. deyil bu. Return funksiyanisindən geriə cavab qaytarandır. Aydın da? Hə. Eee, bura qədər nə sual varmı? Yox, hələ ki yox. Bitdi mi? Xeyr, bitmədi. Ən çox bunu istifadə eləyəcək. Amma bunun alternativ bir yol var. Onu da göstərəm sizə. Bütün yolları göstərmək istəyirəm ki, eventləri dinləməyin digər yolu. Yazıram window.onload. Baxın, həmin eventi burdan da dinləyə bilərik. Bərabərdir. Yenə function. Function içərisinə nə yəniri atıram həmin o kodumu. Bu dəfə də işləyəcək. Baxın. Necə oldu? onu bu qurt bir tərcih məsələsidir. Yəni seçim məsələsidir bu. Amma mənə görə bu daha səliqəli gəldi. Deyə mən özüm bunu seçirəm həmişə. Amma bu biri yenə də seçim məsələsidir. Yəni burada nəticəyə etibarı ilə hər biri eyni işi görür. Aydındırmı? Bu da eyni işi görür, bu da eyni işi görür. Gətirib buraya yazsaz da eyni işi görür, deferdə qoysaz eyni işi. Aydındır? Suallarımı nəsə? Əla. Okay. Bura nə alıram kommentə. Keçirəm yuxarıdakı metodla yazmağa. Yuxarıdakı metodla hansıdır indi göstərəm. Deməli, keçirdə sürüşdürə yuxarıya. Oke. Okay. Çünki mən buranı tövsiyə həmişə buranı tövsiyə edirəm ona görə. Nə dedi? Dedim ki, konstant K var. Gəl, bir dənə K var düzəldildi. Bu da mənim K var dimidir. Görürsüzmü? Aydındır? Hətta bunu konstantla düzəltdi. Bunu hətta istəsəy let-lə də düzəldə bilərdik. Bu bizim özəlimizdədir. Aydındımı? Bəli. Hə. Növbət əməliyyatımız nədir? Növbət əməliyyatımız Chain içərisindəki bütün buttonları oxuyub onlara click eventinin verilməsidir. Nə yazıram? Yazıram ki, ilk olaraq yazıram. BT-ni let və ya hələ constant də deyə bilərik. Constant Constant BT-ni buttonun qısaldılışıdır da bu. Aydındırmı? Yazıram document query selector nə hansı query selectorlar idsi k olanların içərisindəki button Aydındım? Nə dediyim? IDsi k olanlar, hansıdı IDsi k olan hansıdır? Budu da, düzdümü? Bu çərçivə. Bə. Onun içindəki button hansıdır? Bunlar. Aydındım? Bə. Hansola yazsaq görəcəksiz ki log ptn indi bir də nə bura baxın. refresh <laughs> eləyə. Bir də konsola baxın. Bir dənə button 1 çıxdı. Görürsüz? Mhm. <laughs> <laughs> Amma burada bir məsələ var. Mən indi gəlib button 1-i burada oxudum. Amma mənə lazımdır ki, burdakı bütün buttonlar. Aydın olmadı mı? Bunun içində nə qədər button var o? Bu document query selector Yalnız qarşısına çıxan ilk elementi oxuyur. Bu arada burada disey ehtiyacı yoxdur. Document query selector yalnız bu şərtə uyğun ilk elementi oxuyur. Amma bəs e, document query selectordan başqa nə var? Bütün keyn içindəki bütün buttonları almaq üçün. Document query selector all var. Baxın document query selector ol yazanda keynin içərisindəki bütün buttonları aldım. Baxın neçədəndir? 15 dənə batın. Ayda da 1 10. 2 3 4 5 6 7 8 9 10. 15 də. Daha düzdür. 10 15. 10. 10, 10 11 12 13 14 15. 0-dan başladığı üçün nədir? 15 dənə. Belə. İndi nə etməliyəm? Növbət əməliyyatım nə olmalıdır? Bu batınların üzərində bir dənə dövrü qurmaq. Çünki bu bir dənə array qaytardı. Bu arada fərqindəsiz, bir dənə array qaytardı. Görürsüz? Bəli. Hə. Görürsüzmü? Deməli indi buttonlar btn al. btn ol yazdım. Deməli nə etmək lazımdır? btn olun üzərində gəzmək lazımdır. Nə edirik? for yenə let i bərabərdir 0. i kiçikdir nədən? k.length. Xeyr. BTN olun. Yani bütün batınların lensinden. Aydın mı? Evet. Ve ne I, plus, plus. Ben şimdi e, evvel keyboard'u götürmüştü. De keyboard'u götürmüştü. keyboard daha bize lazım değil. Hal hazırda okay. bize lazım olan batınlardı. Ben ne deyirəm? Yazıram LED veya da konstant BTN bəradır. BTN olun. Neçənci elementi? İinci elementi. Baxın, BTN olun ikinci elementi nədir? BTN olun 0-cı elementi budur. BTN olun 1-ci elementi budur. 2 budur, 3 budur, 4 budur, 5 budur, 6 budur, 7 8, 9, 10, 11, 12, 13, 14. Aydın dama? Başa düşdünüz? Bütün bu elementləri götürür. Burada buna bir də nə də cursor pointer verə. cursor pointer. Əliş. Əli şərəsi. Bəli. İndi nə edəcəm? Gəlirəm Həli. bu hissə. Necə? query selector ol seçməliyik də hamsa götürməliyik. Hansı, götürmə hansı selektə? 39-cu sətrdə yazılıb query selector ol. Olurmuş. Yəni, da zətn bəli. Yoxsa əks halda götürməz axı. Birinci götür onu seçməli, onu da seçsən də. Bax, birdən yeah. çox elementi götürmək istəyirsizsə. Mən bunu yeah. hamısını götürmək istəyirəm. Başa düşdünüz? Yəni deyirəm ki, hamısı, hansının üzərinə klik eləsəm, ekranda nəsə yazdırsın. Onda mən BT-ni e, document query selector-dan istifadə edirəm. Amma yalnız birini seçmək istəyirəmsə document query selector-dan istifadə edirəm. Ayganda? Yox, okey. Ayə. Okay. İndi nə edirik? Gəlirəm yazıram. btn.addEventListener. Yəni deyirəm btn-nin üzərində dinlə. Nəyi? Click. Deyirəm btn-yə click etdikdə bir ədəd function çağır və o function da nə iləsin? Həmen elementin textini alsın. Yəni constant value, val yəni bərabər nəyə btni.inner text və value-nu da konsola yazdırırsan. console.log value. value-dan fikir verin. Diqqət eləyin baxın. Birə klik elədim 1. İkiyə klik elədim 2. Konsola baxın. Üçə klik elədim 3. 4-ə klik elədim, 4. 5-ə klik elədim. Baxın, hansına klik eləyirəmsə, onun eyniini götürür, ekrana yazdırır. Sual var mı? Yoxdur. E, bu normal kalkulyator kimi yuxarı tələs şey, etəb edib. Əslində mən onu keçən səfər göstərmişəm. İndi nə ediməy lazımdır? E, onu dollar işarəsinin içini yazıb. E, dollar işarəsi, xeyr. 1-ci bu Text ariyaya gəlib ID vermək lazımdır. Və demək lazımdır ki, mən bu text ariyanın içinə nəsə yazacağam. Nə yazacağam? Indon deməli lazımdır. Nə yazacağam? Yazacağam element bundan ibarətdir. Tutaq ki, ilk olaraq text ariyaya gəlirəm, deyirəm ki, tutaq ki, text adnə ilə text deyirəm. Gəlirəm bunun içərisinə. Burada bunu kopyalayıram. Burada bir tane t yazıram. Burada yazıram. Text. Yeah. Ben ne derim? Derim ki t'nin bakın bura t nokta inler. E, yok. t nokta value beraberdir. Neye? Val. Yukarıdan gələn vala. Bakın buna. Dan fikr verin. Burdan biz kənara gələcəyik. Doğrudur. İndi görə eşidirmi? Gəlirəm nə edirəm? Klik eləyirəm 1, klik eləyirəm 2, klik eləyirəm 3 4 5 6 7 8 9. Görürsüz? Burdadır. Ay nə nə? Amma bizə nə lazımdır? Bizə lazımdır köhnələr silinməsin. Görürsüz? Hər dəfə klik eləyəndə köhnəni silir. Düzdür mü? Bu arada bura gəlim. Text area-nın içərisinə ə belə bir şey yazım. padding içərədən hər tərəfdən 5 piksel verim, 5 piksel çox olacaq. 3 piksel verim. font size verim, nə qədər verim? 16 piksel verim. və font weight verim, bura da verim 600. Bura da 18 versək daha yaxşı olar düşünürəm. Bir az da böyüdə. 20. Və bir də nə deyək? Text align right. right. Sağdan. Kalkulyatorlar üçün. Okay, hə, kimi? Başqa bir sual var mı? Xeyr. Okay. Hə-ha. İndi nəy nəri? Nəyə klik elədi o gəlib düşür də bura, düzdürmü? Doğrudur. Hmm. Amma mən istəyirəm ki köhnə də qalsın. Onun üçün nə deyirəm? T-nin value-su plus bərabərdir. Yəni üzərinə yaz. Nə yazacaq üzərinə? Köhnənin üzərinə yazacaq. Baxın. 1 2. 12 Baxın, görürsüzmü? Hə. Ay dinlə, artıq üstə yəhsin bu. Bərabər qoyanda bərabər indi deyəcəm, nəyin əməlidirik. Bura qədər nə sual varımı? Yox, yox. Kötkə hesablaya biləcək. Təbii ki. Onu da hesablatdırmaq yenə biz müəllimizdədir. Necə? ə şeydə kalkulyatordan elirdi ki. Yox, burada da özümüz hesablatdıracağıq. Özümüz biz bütün bu işləri öz yazdığımız bu kalkulyatora öyrədirik hər bir şeyi. Məsələn 52 vurulsun 6 bərabər nə eləyəcək? Bərabər vuranda avtomatik olaraq buranı hesablayıb bizə yazacaq. Aydın da mı? Hə. Vonsu nə edir? Gəlirəm deyirəm ki, burada baxın bərabər neçənci elementdir? Bərabər ən axırıncı elementdir, düzdürmü? E. Burada belə bir şey deyirəm. Value-nu aldıqdan sonra deyirəm if əgər value fərqlidirsə, baxın, yox, value bərabərdirsə bərabərliyə burdakı əməliyyatları aparacaq else if bu əməliyyatı aparacaq. Baxın, əgər əslində belə eləsə daha yaxşıdır. Yəni value bərabərdən fərqlidirsə, baxın, value bərabərdən, yəni bunun içərisindən gələn element, yəni üzərinə klik elədiyim düymə bərabərlik deyilsə, baxın, nə edəcək? Həmin o əməliyyatı aparacaq. Üstə i̇şte yəngsin 9. Amma bərabərlikdirsə g elsini içərisinə düşəcək. Els in içərisində nə edəcək bu? Dia bilərsiz? Səsim gəlir? A, gəlir. Els in içərisində artıq hesablama aparmalı idi. Mən bərabərlə klik eləyəndə hesablama aparmalı deyil. Baxın, console.log log və log-a yazırıq ki, tələ ki, hesabla. Hesabla sözünü yazırıq sadəcə. Baxın. 15 + 9 = hesabla. Artıq mən bərabərə vura nda hesablanı, o anlıyıram mən bərabərə vurmusham. Aydındımı? Bərabərə vurduğum anı hesablayam, tuta bilər ki mən bərabərə vurmusham. Oke, lap yaxşı. Bura qədər nə sual var mı? Yox, yox. Bura qədər sual yoxdusa davam edək. Deməli nə deyirik? Bu zamanda deyirik ki, bu zamanda deyirik T. value bərabərdir. eval bu javascriptdə xüsusi funksiyasıdır. İçərisinə yazılan kodları icra eləyir. Deyirəm eval elə nəyi? Nəyi eval elə? Yəni nəyi hesabla? t.value-nu hesabla və t.value-nun özünə yaz. Görək elə işləyirmi? 4 üstə yansın 9 bərabərdir 13 istə gəlin sin 6 bərabərdir 19 vurulsun 2 bərabərdir 38. Aydındımı? Neynədir? Eval belsiz nə eləyir? Evalın içərisinə mən dırnaqda əgər belə bir şey yazsam, baxın tan sol. log ev tutaq ki, sa-nı am. Salamı çıxardacaq. Hans. Salamı avtomatik çıxaracaq. Hmm, ne yazsak da? Ki, bəli, ki bəli. da, bəli. Tamam, da yani ne ne verirsen bir arada konsol. Konsol. Okey, bakın. Undefined oraya yazdı o heys, Ama buraya salamı çıkarttı görürsüz Veya da ben buraya alert yazsam. Alert. alert yassam bu dəfə də mənə mesaj gətirəcək yuxarıdan. Yəni eval içərisinə yazılmış, içəriyə yazılmış string ifadəni nə edir? Mənə qarşılığını verir. String ifadənin kod qarşılığını verir. Aydındım? 2 və nə edirəm? 1 üstə 8 = 9-a 5 56 956 vurulsun 3 İstəyirəm 8 - 9 = belə bir rəqəm. Sual var mı bura qədər? Sual var? Yox, heyr. Bəcə. Deməli, u bizim nəimiz oldu? Bu bizim oldu. E, JavaScript-lə e, sadə hesablamaları nəparılmasıdır. Aydın dama? Məsələn, mən istəyirəm bura Bu arada mən bunu etap-etap bölmək istəyirəm. Biraz yəqin kəməlliyə sayılarıma aparacağam. Siz deyirsiz ki, okey, mən girib bəs burdan da yaza bilərəm. Əslində siz burdan da yaza bilərsiniz. Baxın, 56 üstə hansın 78. Baxın, bərabərlə vuran da yenə də hesablayacaq. Amma mən istəyirəm ki burdan yaza bilməyim. Bunun üçün nə edəcəm? Deyə bilərsiz? Ə, ora text text qurdu da keyboard da dostum. Xeyr. Okay. Baxın, gəlib bura buraya yazacağam ki, text hani t. Buraya yazacağam ki, disable. Da, yəni bunu nə eləyirik? Deyirəm Hı. ki, sən buna müdaxilə eləyə bilməzsən. Disabled bu. Baxın. JavaScript-lə yaza bilərsən. Amma ki, əlinlə girib içərisinə heç nə yaza bilməzsən. Aydındırmı? Ə. Okei. Okay. Bu da bizim bu arada overflow of hidden açarıq. Hətta açmıraq ola bilsin, nə şey gördük. İndi vəs ekranı təmizləsəm necə təmizləyərəm? Ekran təmizləmək üçün onda bir dənə düymə qoyaram bura. Adətən clearin js yazılır da, düzdürmü? Bəli. Okey, clearing js-in qoydum. Gəlin baxaq. Ekran daşdı. Bəs necə eləyim? Bu ekran daşmasın də bilərsiz necə eləyərik ki bu ekran daşmasın. Yəni ordakı əməliyyatların sayı artırdıqca da bu ekrandakı elementlərin sayı da azalsın bir-bir. Yəni kiçilsin, böyüsün. Əslində bunun üçün siz o necə edirsiniz adətən? Siz açırsınız o scroll olurdu Ka hər dəfə. Kalkulyatora adətən xeyr. Minimum hündürlük verirlər. Hmm. Aydındımı? Yeah. Minimum hündürlük verəndə avtomatik olaraq özü hesablayır, tapır. Bakı okay? Scrolldan eləyə bilmərik ki. Scrolla nə? Kalkulyatorlarda siz scroll görmüsünüzməsiniz? Gör görmüsüm, ümmiyyət edirsiniz, təbii ki eləyə bilərsiniz, amma adətən eləmirlər. Adətənəm. Ya scroll üçün nəyini yazırıq? Gələrik bunu bu formada. Bunu da burdan yazarıq ki 6. Baxın scroll çıxar. O bu ürəyə açan deyil. Işte. Ay dənə. Ona görə nə edirik? Minimum height. Minimum dündürlük olaraq qeyd edirik. Bitdi mi? Xeyr, bitmədi. Mən bir dənə əməliyyat. Bu arada gəlin belə edək. Görürsüz bura. Value bərabərdirsə, deməli artıq burada elementlərin sayı artdı. Fikir verirsiniz C-yə. İndi bir də yoxlamalıyam else C Bir də yoxlamalıyam. Else K, düzdürmü? Məsələn, kök 6 hesablamaq üçün SQRT olacaq bizdə. SQRT dırnaqda. O clear. Dırnaqda. Necə? Clear işə düşdü. Clear hələ işə düşmür. İndi birazdan Hı. qoyacaq clear-i. Sonra deyəcəm ki, SQRT-dən başqa nə var? POW olsun bir də, POWER. Hmm po eləməyək bunu. Bunu ıı, şey eləyək. Yəni çünki po üçün əməliyyat yazmalıyıq. Po eləməyək. Mənə hmm, bir şey eləyək. kök 6. Kök 6 elədik. SQRT kök 6-dır. Bir də güvət eləyək. Yəni kvadrat po yazaq. Buralsan sonra bunlar lazım olar dəyişərik. Okey, güvət. Məsələn, 3^8^8 üst, misalçı. Belə hesablayarıq. Baxın, nəy elirik? Burda elementlərin sayı artır. Ney elirik? Else if, tutaq ki, nəsə else if nəsə yazmalıyıq, düzdür? Ona görə də gəlirik seçim operatorlarından istifadə elirik. Yəni if else burada bizə icazə, yəni əlverişli olmur bizim üçün. Onun üçün nə eləyirəm? Yazıram. Bəli, switch case. Switch. Görürsüz, bayaqları bir dənə idi deyə işimizi görürdü. Amma hal-hazırda işimizi görmür. Aydındım mı? Ona görə switch case. Deyirəm, value bərabərdirsə nəyə? Value bərabərdirsə, tutaq ki, digərlərindən işim yoxdur, toplamağa, çıxma vurma, bölməyə nə işim yoxdur. Value bərabərdirsə, case nə? ustaq ki bərabərlik nə edirəm gəlirəm blok açıram yazıram ki bunu yəni də bu value bərabərliyisə bu işi görsün əks halda yəni else halda else nədir e, default halda isə bunu görəcək də düzdürmü baxın bunu icra eləyəcək də doğrudur Yəni bərabərlikdən başqa nə gəlirsə yazsın, bunu icra edəcək. Doğrudurmu? Nəyinirik? Açılsın. Baxın b 12 üstə yərilsin 9 = 21. Bu arada 21. Hə, break yazmamışam ona görə də. Break. Aydınamı? İndi baxın işləyəcək. 12 istəyəsiniz 8 bərabərdir 20. Aydan da. Bəs C olarsa nə olsun? Yazıram case dırnaq tərsiində böyük C idi də, düzdürmü? Böyük C olarsa <laughs> nə edəcək? t.value bərabərdir boş loğa. Görə görə <laughs> 56 bölünsün 8 = 7 C elədim. E, boşluq. Hə, breyki verməmişəm yenə. Amma breyk unutmaq olmaz. Breyk. Nə yazır? 56 bölünsün 8 = 7 C. Ayendamamı? Hə, o clean-ini boş qoyduz ona görə hər dəfə e. o depoş edilir. Bəli, bəli, tamamilə doğrudur. Yəni T-yə value olaraq neyir, e, belə deyək də, boşaldır value-lar, value-sun boşaldır. Sonra nə var? Bizdə var case. Nə var idi? SQRT. Yəni kök altını hesablamaq. Düzdür mə? Harda idi? Dev da burda. Ayəndir. Yenə eyni qayda ilə break-i bu dəfə unutmayım deyə yenə break-i bura yazıram və deyirəm t nokta value beraberdir neye mass nokta ne s yani derim kök altı ne number çünkü string formada burada buradaki value t nokta value bu ne inir Automatik olarak t nokta value'unu çevirir number tipe ve onu da ne inir? SQRT'sin yani neyin ee, belə deyək də e, hesablayır. E, en yaxşısı 16'dır. 16 SQRT vuranda 4. Görürsünüz? Aydın Hı. oldu mu? Hı. Hı. Başka ne var? Qüvvət var. Qüvvət için ne Case. E, bu dəfə də deyirik, eğer powerdursa, powerdursa, Nə ilə? Gəl yenə break-i unutmayım deyə bura birn break verəm. Nə ilə məld bu dəfə güvət üçün? T.value orada evet. evet. yerəm məs T.value bərabərdir ms.də nə? power power Bəli. Əslində power da deyə bilərsiniz. Bunu ən yaxşısı ilə bu formada qalsın. Nə edirik? Number. Yenə də niyə number eləyirik? String-i numberə çeviririk. T.value-nu çeviririk nəyə? Number tipə, vergül üstü, üstü, yəni, üstü 2. Misal üçün üstü 2. Yəni qüvvət olaraq 2 ol 2 göstərilir. Və nə edirik? Avtomatik olaraq 5-in üstü 2 neçə edir? 5*5-in 25. B Paul. Non niye? Dediğe ha non bunun içine yazmış ama ona göre. Solda yazmalı yani Avtomatik olarak 25'i bize çağır. Gayet araca. Paul 25. Hı hı. 25 üstü 2, 625. Bunda bu kadar. Üstü yanılsın 5. Bərabərdir bu. Bundan kök altı bu. Sonra silirik bu. Sual var mı? Yok, hayır. Deməli, bizim düzəldəcəyimiz sadə kalkulyator belə. İstədiyimiz kimi mən düşünürəm ki, CSS-i bəzəyə bilərsiz. İstədiyimiz kimi digər əməliyyatlar yaza bilərsiz. Onları da növbəti dərslərdə, belə deyək, indi növbət dərsimizdə bir dənə tapşırıq işləyəcəyik və əsasən də yeni dərsləri çalışacağam tapşırıq üzərindən gedim. Bu günlər nəyi keçdik? Çox böyük şey keçmədik. CSS JavaScript teqlərinin yerləşdirilməsi, defer Sonra loading olaraq run metodu vasitəsilə və ya hələ loading olduqda JavaScript-in, yəni bütün HTML yükləndikdən sonra sona yüklənməsi bu eventlərin bu formada verilməsi, görürsüz? Yəni add event listnən verilməsi. Eventlərin yuxarıda göstərdiyim metodlar var idi, hansı ki, birbaşa bu formada verilməsi və sair. Bunları gördük və bir də kiçik kalkulyator işlədik. Məntiq əməliyyatlar necə aparılır? Necə aparılır? Onu gördük. İndi məsəl üçün biz istəsək bura ƏBOB hesablayan proqram yaza bilərik. Biz istəsək burada ƏKOB hesablayan proqram yaza bilərik. Bunun hamısı bizim öz əlimizdədir. Aydın dama? Hə. Eee, sual var mı? Yoxdur. Sual yoxdursa, mən istəyirəm yeniləşdirəcəm. Sual varsa buyurun, verin. Ev çox maraqlı. Evdə nə edirik? Evdə ötən dərslərik tapşırıqla bu dərslərik tapşırığı birlikləşdiririk. Yavaş-yavaş tapşırıqlarımız get-gedə çətinləşəcək. Anladınızmı? Bir də mövzulu düzəltdiyiniz mövzuları təkrarlayın, düzətdiyiniz layihələri çalışın, əl sata yan yerdə olsun ki, rahatlıqla dərs tədrisçisi üzərində işləyə bilərlər. OK? Hı -hı. Okay. Hətta GitHub-u səliqəyə salın. Bütün real layihələri yavaş-yavaş köhnə layihələri, reallarından dəyişin. Oldumu? Köhnə orada. deyəndə orada məsəl sadə layihələr var ki, onları silin yavaş-yavaş istəyirsinizsə, ist bu seçim məsələsi ist sizə buraxıram. Çoxdur. Çünki SSFord-dan da yükləmişəm çox şey. Aytdım. Ona görə bəzilərini silim ki, yer düzəlsin də orada. Oke, belə. Oldu. Hələlik sağ, sağ ol. Sağ ol.